Bakı Ağır Cinayetler Məhkəməsində ölkədə tikinti mağnatı Şərurlu İsfəndiyar kimi tanınan İsfəndiyar Axundova qarşı dələduzluq edən Rəşad Həsənovun məhkəmə prosesi keçirilib. Prosesdə təqsirləndirilən şəxs vəsadət qaldırıb. O bildirib ki, 2016-cı ildən İsfəndiyar Axundova məxsus Şərur MTK-da komendant işləyib. Prokuror bildirib ki, təqsirləndirilən şəxs İsfəndiyar Axundovla üzləşmədə hər şeyə etiraf edib və pul mənimsədiyini boynuna alıb. Təqsirləndirilən şəxs isə qeyd edib ki, həmin vaxt onu hədələyiblər, məcburiyyətdən hər şeyi boynuna alıb. Xatırladaq ki, Rəşad Həsənov Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə təqsirləndirilir. İttihama görə o, Şərur MTK-da işlədiyi dövrdə şirkətin 20 nəfər əməkdaşına qarşı 1 milyon manata yaxın dələduzluq edib.